neçə dəfələrlə getmişəm icra hakimiyyətinə, qaz idarəsinin müdirinin yanına. Heç kəs bizə kömək eləyib, qaz çəkməyib. Heç vaxt icra hakimiyyətində mənə kömək eləməyiblər. Dəfələrlə kömək istəmişəm, mənə kömək eləməyiblər. Kanalımıza müraciət edən Bərdə rayon sakini Təranə Əliyeva bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, qızı boşandığı üçün övladları ilə birlikdə onun yanına köçüb. Xanım maddi cəhətdən ailəsini dolandırmaqda çətinlik çəkir. Qeyd edir ki, sadəcə 230 manat təqaüd alır. Vətəndaş travmatik sümük xəstəsi olduğunu və yeriməkdə çətinlik çəkdiyini də qeyd edir. Vəziyyətim ağırdır, dolanışığım yoxdur. Bir qızım bədbaxt olub yanımdadır, iki balayla. Aliment almır, heç bir yerdə işləmir. Özü də ağır xəstədir, baş ağrısı var onda, ağır xəstədir. Özüm də ağır xəstəyəm. Ağır günlərdə yaşayıram. Neçə dəfələrlə getmişəm icra hakimiyyətinə, qaz idarəsinin müdirinin yanına. Heç kəs bizə kömək eləyib, qaz çəkməyib. Heç vaxt icra hakimiyyətində mənə kömək eləməyiblər. Dəfələrlə kömək istəmişəm, mənə kömək eləməyiblər. Budur, mənim evimin yaşayışım budur. Ağır gündə yaşayıram. Aldığım 230 manat pensiya ilə. İcra hakimiyyətçisi nə dedilər sizə? Bizə dedilər ki, mənə dedi ki, mənim imkanım yoxdur, sizə kömək eləmirəm. Hə, dedi imkanım yoxdur, sizə kömək eləmirəm. İmkanım yoxdur, kömək eləmirəm mən. Qaz çəkilişi əlaqəsi ilə 2 dəfə getmişəm. Mavini Qarayev Vahidin yanında dolmuşam, dəfələrlə getmişəm, heç kəs mənə kömək eləməyib deyib, biz sağa kömək eləyə bilmərik. Özüm birinci qrup əlil müharibə verdi, Böyük Vətən müharibə iştirakçısının qızıyam. Mənim atam Böyük Vətən müharibəsi iştirakçısıdır, canını bu yolda qoyub, onun balasına heç bir yerdə kömək eləmirlər. Özüm də ağır travma xəstəsiyəm. Belə dövlətdən hansısa gəlirimiz var? Xeyr, dövlətdən heç bir gəlirim yoxdur. Özüm pensiya alıram. Nə qədər pensiya alırsınız? 230 manatla bu boyda ailəyə baxırsınız? Bu boyda ailəyə baxıram, bəli. Bizim dolanışığımız ancaq bu 230 manat pulla dolanırıq. Şikayətçi evlərinin dam örtüyünün yaxşı vəziyyətdə olmadığını bildirir. Biz belə dolanırıq. Bu da bizim evimizin, eşiğimizin. İçi də budur, çölü də budur. Bu ağır günlərdə iki uşaq, bir qadın və yaşaya bilmirik. Bu daxalda. Yağış da yağanda damır bura? Bura damır, köşdən damır, oradan damır. Yağış yağanda çölə də damır, bura da damır. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Xahiş edirəm, adiyyatı qurumlar mənə kömək eləsin. Azərbaycanın yaxşı oğulları var. Onlar mənə kömək eləsin, kömək əlini uzatsınlar. Mən bu evimi, eşiğimi, bu uşaqlarıma baxım. Özüm ən ağır gündə yaşayıram. Ağır günlərdə yaşayırıq, pis günlərdə yaşayırıq. Azərbaycan xalqından xahiş edirəm, hamı bizə kömək eləsin. Bizim günümüz, saatımız budur, vəziyyətim çox ağırdır. Özüm ağır xəstəyəm. İki qılçamın ikisi də işləmir, travmadır. Sümük-sümüyü yeyir, deformasiya olur, yeriyə bilmirəm, özümün işləmə qüvvəm yoxdur. İşləsəm, mən özüm-özümü dolandıra bilərəm, işləmə qüvvəm yoxdur, bax bu çəliklə gəzirəm. Görürsünüz, ağır günlərdə yaşayıram. Xalqımla, dövlətimlə, prezidentimizdən xahiş edirəm, mənə kömək əlini uzatsın, mənə kömək eləsin. Vəziyyətim çox ağırdır. Yaşayışım göz qabağındadır, ağır günlər çəkirəm, özüm ağır xəstəyəm, əməliyyata gedə bilmirəm, yalvarıram, mənə kömək eləsin, prezidentimdən xahiş edirəm.